Peyğəmbərimizdən bir hədis varid olub. O da budur ki, Peyğəmbər Əkrəm sallallahu əleyhi və səlləm buyurur: "Məni özündən, ailəmi ailəsindən, əhl-i beytimi öz əhlindən çox sevməyənin imanı kamil olmaz." Buradan qulaq asmısınız? Bunlar hamısı bir yana, bundan o yana bir diqqətlə qulaq asın. Hədisdir bu. Məni özündən, ailəmi ailəsindən, əhl-i beytimi öz əhlindən çox sevməyən, çox sevməyənin imanı kamil olmaz. Kamildir o kəsin imanı. Bugün hər şeydən çox dəqiq bildiyimiz nədir? İmam Zaman ağanın Həzrəti Peyğəmbərin övladı, əhl-i beyti, ailəsi olduğudur. Bunu bilirik ya bilmirik? Bilirik. Hər şeydən çox bunu bilirik. Peyğəmbərin hədisinə əsasən biz gərək onu ailəmizdən, uşağımızdan, özümüzdən, evimizdən, əhlimizdən çox sevək. Əgər Peyğəmbərə iman gətirmişiksə, görəsən biz Həzrəti Məhdi Əcəlallah Fərəcahı Şərifi Əgər iman gətirmişiksə Peyğəmbərə, görəsən doğrudan biz onu öz uşağımızdan, ailəmizdən çox istəyirik. Həqiqətən çox istəyirik görəsən ailə uşağımızdan imamımızı, zəmanəmizin imamını, evdəki uşaqdan, ailədən, dostdan, qohumdan çox istəyirik görəsən. Əgər bizim uşağımız evə məktəbdən biraz gec gəlsə, düzdür, əgər evə biraz gec gəlsə, aləmi qatırıq bir-birinə, qonşudan soruşuruq, qohumdan soruşuruq, zəng edirik ona buna, çırpırıq özümüzü daşa divara, bir saat gec gəlsə, müəlliminə zəng edirik, əgər nömrəsini bilirsə, məktəbə zəng edirik. Neçə illərdir zəmanəmizin imamı gözlərdən itib, bu cünlə bir dəfə axtarmışıq görəsən, bu vəziyyətdə, övladımız üçün çalışdığımız, can yandırdığımız vəziyyətdə bir dəfə imam zamanımız üçün can yandırmışıq. Gecənin bir aləmi durmuşuq, yuxudan üzümüzü qoymuşuq yerə, qışqıra-qışqıra demişik ya, əl-əcəl, əl-əcəl, əl-əcəl. Zəmanənin bütün acınacaqlı vəziyyətlərindən təngə gəlib, imam zamanın lazımlığını başa düşüb, yalvara-yalvara çağırmışıq ki, ya, ey Əba Salih, hardasan? Üləmadan mən birinin misalını bir neçə dəfə bir mənbərdə çəkmişəm. Alimlərdən biri deyir, evdən birinin üzr istəyir, özdə ağlayır, dəfələrlə ağlayır, deyir ki, imam zaman cəmaat məni məcbur elədi, bu misalı çəkdim sən üçün. Mən utanıram, həya eləyirəm, bu misalı sən üçün çəkdim. Deyir, evdən əgər bir quş, hinduşqa, ya qaz, ördək, toyuq yoxa çıxanda qapı-qapı gəzib, deyir, axtarırlar, bu quş hara getdi. Bir dəfə deyir, qapı-qapı düşüb imam zaman axtardız ki, ya, min neçə yüz ildir, hardadır, nə çəkir, nə fikirdədir, nə dərdlərlə üz-üzədir, gözünün qabağındadır olunanlar, bütün hadisələr, bütün fəsadlar gözünün qabağındadır. Nə Əbəlfəzi var yanında, nə Həmzəsi var yanında, nə Həbibi var, nə Müslimi var, tək o tənhadır. Nə iş görülür? Axı Peyğəmbər deyir ki, məndən, özünü məni özündən, ailəmi ailəsindən, əhl-i beytimi əhlindən çox istəməyənin imanı kamildir. İmam Hüseyin Kazım əleyhissalam buyurur, o gözlərdən uzaq düşər, amma möminlərin ürəyindən ayrı düşməz. Möminlərin həmişə ürəyindədir. Gözlərdən nihandır, amma möminlərin həmişə qəlbindədir. Bu halı yaratmağa çalışaq özümüzdə. Bu halı yaratmağa çalışaq özümüzdə. Hər bir insan öz uşağı üçün dua eləyər. İlahi, bu balanı qoru, salamat elə, amanda saxla, şərdən qoru, xətadan qoru. Belə dua eləyirik öz övladlarımız üçün, balalarımız üçün. Bu duaları imam zaman üçün eləyirik. İlahi, ağamı salamat elə, ağamı qoru. Xətadan, bəladan saxla ağamı, imam zamanımı. Nə, rabitə nə qədərdir? Yada düşür imam zaman, düşür imam zaman, yada. Günümüzün neçə saatini əhatə edir imam zaman? Ömrümüzün nə qədər hissəsini əhatə edir imam zaman? Hər şeyə diqqət edirik, bir dənə imam zamana diqqət eləmirik. Hər şeyə diqqət edirik.
Özü buyurur İmam Zaman, biz sizə yetişməkdə, sizin dadınıza çatmaqda heç bir damcı da olsa səhlənkarlıq eləmirik və sizi yadımızdan çıxartmırıq. İmam Zaman buyurur. Ailə uşağımızın keçinməsindən ötürü hər şeyə əl atırıq, gecə gündüz çalışırıq. İmam Zaman üçün nə qədər çalışırıq? Onun gələcəyi yolda bir dənə olsun belə tikanı təmizləyə bilmişik. Nə qədər xidmət edirik ağamıza? İmam Sadiq əleyhissalam buyurur, mən onu dərk eləsəm ömrümün hamısını onun xidmətində keçirdərəm. İmam Sadiq, məzhəbin rəisi, Peyğəmbər ailəsinin ən böyük alimi, nəfəsi aləmi dəyişən şəxs, yerin göyün ləngəri, mən onu dərk eləsəm deyir, bütün ömrümü onun xidmətində keçirdərəm. Bütün ömrümü, İmam Sadiq, İmam Sadiq deyir bunu. Peyğəmbər buyurur, hər zaman əlatsız, giriftar olduğunuz Allahın höccətinə tərəf pənah götürün. O bütün işlərdən, bütün çətinliklərdən sizi qurtaracaq. Şagird üz tutar müəlliminə, övlad üz tutar atasına, anasına, dost üz tutar dostuna. Bax, bunları nə qədər saysaq var, ha? Nökər üz tutar ağasına. Bunları nə qədər saysaq, bunların hamısı cəm olub İmam Zamanda. Həm müəllimdir, həm ağadır, həm dostdur. Hər nə istəsən, bax, ondadır. Gərək üz tutasan ona, pənah yerin yalnız və yalnız olsun. Nökər ağasından imdad diləyər, nökər ağasının qapısında gəzər. Nökərin işi başqa yerdə gəzmək olmaz. Nökərin bir qapısı olar, o da ağası. Ağam da İmam-ı Zaman Əcəlallahu Fərəcəhu Şərif olmalıdır, başqa bir şey olmamalıdır. Haradayıq? Kimin qapısındayıq? Kimə xidmət edirik? Neynir bu həyatın axırı nədir? Bu ömrün axırı nədir? Nə işlə məşğuluq? Nə qədər yetişmişik ağamızın huzuruna? Nə qədər qulluğuna yetişmişik? Bax, hansı ağrını onun ürəyindən çıxartmışıq? Ha? Hansı dərdi onun ürəyindən azaltmağa müvəffəq olmuşuq? Hansı dərdi? Dərd üstündə dərd gətirmişik yoxsa? Neynəmişik? Bir kömək eləmək lazımdır ya, yox. Sizi and verirəm Allaha, sizi and verirəm imama, zəmanəmizin imamına. Öz vicdanımızla bir baş başa qalaq. Neynəmsən İmam Zamancın? Nə kömək eləyirsən? Əlindən gələn nədir İmam Zamancın? Neynirsən? Nə qədər qulluğunda deyəmsən? Allah bizi müvəffəq eləsin, Allah bizə kömək eləsin və bu özü tofiq istəyir, baxız. Bu özü tofiq istəyir, bu özü qismət istəyir. Allah qismət eləsin bizə, Allah qismət eləsin bizə, Allah bizi adam yerinə qoysun, Allah bizi bir şey hesab eləsin, bizə qismət eləsin ağamızın qulluğunda diyanaq. Şərəfdir ağanın qulluğunda diyanmaq, şərəfdir. Şərəf gərək qismət olsun şərəf sahibinə, tofiq olsun əlimizdə, güc olsun əlimizdə, elə belə dör. O adama ki, Allah qismət eləyə, İmam Zamanına xidmət eləmək, bu böyük bir dəyərdir, böyük bir neymətdir, əta eləyib onu bəndəsinə. İstəmirsən qismət olsun o sənə, istəmirsən o xidmətdə sənin də payın olsun. Yaşadığın yerdə, yaşadığın məntəqədə, kənddə, qəsəbədə, hər yerdə sən əlin çatdır əllərə. Nə qədər Peyğəmbər ailəsinin yetimi var, yetim qalıblar İmam Zamandan, heç bilmir İmam Zaman kimdir, nədir, nəçidir, niyə tanış eləmirsən? Niyə onun əlin aparıb onun əlinə çatdırmırsan? Niyə onun yoluna çəkmirsən? Dilin yoxdur, əlin yoxdur, ayağın yoxdur, gücün yoxdur, qüdrətin yoxdur. Allah bəyəm sənin gücün çatmadığı şeyi sənə yükləyər. Niyə bəhanə gətirirsən? Axı gedir bu ömür əldən, möhtərəmlər. Gedir, nə bekar-bekar gəzirik. Xidmətdə olmaq lazımdır. Allah bizi bu xidmətdə olanlardan qərar versin inşallah. Zəmanəmizin imamı ilə rabitə qurmaqda bizi möhkəm olanlardan qərar versin. İlahi, bizi ağamızla əlaqəsini kəsənlərdən qərar vermə. Amin.